Şirvanda evə baskın edən oğrular oradan 71 min manatlıq qızıl zinət əşyaları aparıb. Şirvan polis şöbəsinin keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən Şirvan şəhər sakinləri 26 yaşlı Novruzov Zahid Zahiroğlu və 22 yaşlı əvvəllər məhkum olunmuş Ağayev Təbriz Əli Oğlan oğlu saxlanılıb. Adı çəkilən şəxslər bu il yanvarın 15-də Şirvan şəhər sakini 80 yaşlı Abdullayev və Leyla əsgər qızının yaşadığı evə oğurluq məqsədi ilə daxil olaraq quldur baskın ediblər. Oğrular dəmir ev sahibinin kızına məxsus sandığı sındıraraq oradan 43 növdə müxtəlif qızıl məmulatları, 36 ədəd qızıl onluq, 500 manat nağd pul və Toshiba notebookunu götürərək oranı tərk ediblər. Bununla qane olmayan oğrular son anda qoca qadının qulağında olan sırğaları da açıblar. Onlar əldə etdikləri külli miqdarda qızıl zinət əşyalarını Bakı şəhərində müxtəlif adamlara özlərinin dediklərinə görə 10.000 manata satıblar. Şirvan şəhər məhkəməsi hər iki şəxs barədə 4 aylıq həbs qəti imkanı tədbiri seçib. Faktla bağlı Şirvan polis şöbəsində hər iki şəxs barəsində cinayət işi qaldırılıb, istintaq işləri davam etdirilir. Xanım Nağıyev, İlkin Adıyev, Hümbət Məmmədov, Azərtac, Şirvan.